Salam Medikal Medianın əziz izləyiciləri, siz bizi Facebook, Instagram və YouTube səhifələrimizdən izləyə bilərsiniz. Bugünkü mövzumuz uşaqlarda bronxit və pneumoniyalara həsr olunub. Mən Günay Muradova sizinlə bərabər olacağım. Bugünkü qonağımız Qoşqar İsmailov, pediatr, reanimatoloqdur. Xoş gəlmişsiniz, Qoşqar doktor. Xoş gəlmişsiniz olsun. Dəvətinizə görə sizə və Medikal Media şirkətinə təşəkkürümü bildirirəm. Çox sağ olun. Bugünkü suallarınız əgər bizim mövzumuz haqqında olarsa, bizə 012-596-4131 nömrəli telefon nömrələrindən öz suallarınızı da ünvanlaya bilərsiniz. Qoşqar doktor, bugünkü mövzumuz uşaqlarda bronxit və pneumoniyalardır. Daha doğrusu desək, payız aylarının gəlməsi ilə bizdə uşaqlarımızda görsənən virus xəstəlikləri, bakteriyalardan görünən xəstəliklər, yəni yuxarı tənəffüs yolları xəstəliklərinin sayı artır. Biz insanlarımıza, daha çox valideynlərimizə faydalı olmaq üçün necə bir qısa bir təsnifat verə bilərdik ki, bu uşaqlar başlayırsa xəstələnməyə, hansı uşaqların sistemləri, yuxarı tənəffüs yollarımız var, aşağı tənəffüs yollarımız var, bunun ayrımını qısaca hansı sistemin tutulumunu daha çox biz görürük? Bəli, düzgün qeyd elədiniz. Ümumiyyətlə, payız vaxtıdır, hal-hazırki vaxtlarda uşaqlarda ən çox şikayətlər boğaz ağrıları şəklində başlayır. Bu da yuxarı tənəffüs yollarının xəstəlikləri kimi burun axma, hərarət ola da bilər, olmaya da bilər, yəni ki, super bir hərarət ola bilər. Ən çox rinoreya dediyimiz burun axma şəklində başlayır və bu sonra boğaz ağrısı və tək-tək quru öskürək şəklində başlayır. Bu artıq yuxarı tənəffüs yollarının xəstəlikləri kimi gedir. Əgər valideynlər görəndə ki, uşaqlarında belə bir şikayət var, lab temperatura yoxdur, amma burun axması varsa, bir halsızlıq, iştahsızlıq hiss edirsə, mütləq öz həkimlə müraciət etsinlər. Çünki bunun qarşısı alınmadığı halda bu virus getdikcə aşağı tənəffüs yollarına, yəni ses tellərindən aşağı hissədə traxiyalara, gəlir bronxlara və ağciyərlərə keçə bilər. Əsasən bronxlardan, ki haçalanma ki başlayır, bronxlardan başlayaraq aşağı hissənin xəstəlikləri aşağı tənəffüs yollarının xəstəlikləri adlanır. Ondan yuxarı hissə isə yuxarı tənəffüs yollarının xəstəlikləri şəklində gedir. Əsas anatomik ayrım budur. Uşaqlarda bu dövrdə anatomik olaraq, məsələn, burun cibləri, burun dəlikləri dar olduğu üçün, udlağın ödəmə meyilli artıq olduğu üçün və immun sistemdə stabillik olmadığı üçün tez-tez, böyüklərlə müqayisədə tez-tez kəskin respirator xəstəliklə yoluxurlar. Mütləq buna fikir vermək lazımdır. Doktor, bəs bunların səbəbləri nədir? Yəni, qış aylarında daha çox hansılar, indiyə qədər biz pandemiya dönəmdə bəlkə də virusların adını öyrənməyə də biraz alışqın olduq, həvəskar olduq. Yəni, biz gördük ki, yay aylarında da viruslar ola bilir. Amma payız ayından etibarən, yəni biz bunların səbəblərini necə izah edə bilərik ailələrimizə? Bunların əsas səbəbləri, ümumiyyətlə, viruslar bir canlıdır. Mən həmişə bunları bioloji saatlarına, ritmlərinə əlaqələndirir. Məsələn, hər bir canlının özünün yetişmə vaxtı var. Məsələn, meyvənin yetişmə vaxtı var, çiçəyin gül açma vaxtı var. Bu virusların da aktiv olma vaxtı var. Bu aktiv vaxtı mühit var. Onlar üçün payız və yaz aylardır. Çünki değişim aylardır. Yay və qış ayları stabil aylardır. Amma payız və yaz ayları değişimi, xüsusən də qrip virusları üçün, respirator sinitsial viruslar üçün, yəni influenza, parainfluenza üçün aktiv bir dövr olduğu üçün ən çox virus mənşəli yuxarı və aşağı tənəffüs yollarının xəstəlikləri görülür və daha sonra bakterial. Kimlərdə ki, immun sistem aşağı meyilli, tez-tez xəstəliklərin uşaqlarda, onlarda bakterial problemlər ola bilər və yaxud da yanaşı xəstəliyi var, diabeti var, immun çatışmamazlığına doğulandı, ağır nevroloji xəstəliyi var. Onlarda ağırlaşmalar, yəni bakterial prosesə keçmə halları çox görülür. Xüsusən də pneumoniyalara keçmə halları çox görülür. Qoşqar doktor, dedik ki, bəzi uşaqlarımızda, mən düşünürəm ki, paralel olaraq, bəlkə bəzi valideynlərimizin beynində eyni zamanda sual yaranır ki, görəsən, mənim uşağımın immuniteti ilə əlaqəli problem varmı? Qış aylarında, bəlkə də payız aylarında həm məktəblərin açılması, baxçaların yenidən başlaması, sıx, yəni daha çox kontakt, uşaqlarda bir-birindən kontakt olan ortamların, mühitlərin oluşması da, formalaşması da daha çox bu xəstəliklərin yayılmasına təsir göstərir. Biz hər zaman öz valideynlərimizə də bizə müraciətlərində deyirik ki, qış aylarında, yəni payız ayından demək olar ki,
bir təxmini desək, may ayına qədər onlarda bu yenə də bağça və məktəb uşaqlarında və yaxud da evdə təbii ki, bir valideyn işə gedir, gəlir, bunlar da çox təsir göstərir. Uşaqlarda xəstələnmə halları ola bilər. Hətta biz bu uşaqlara deyirik ki, il ərzində 8-ə qədər xəstələnmə varsa tənəffüs yolları ilə əlaqəli. Yəni siz düşünməyin ki, sizin uşaqlarınızın immunitetində problem var. Bu hallar ola bilər. Amma bəzi uşaqlar var ki, sizin dediyiniz kimi, bunların altta yatan xəstəlikləri olur. Bunlar artıq bizim üçün bəlkə də uşaq xəstəlikləri poliklinikasında daha çox ciddiyə aldığımız uşaqlardır. Bunlar artıq sağlam uşaqlardan başqa altında yatan bir ya böyrək xəstəliyi dediyiniz kimi, ya diabet xəstəliyi, ya da ki biz ilərləyən saatlarımızda yenə izah eləyəcəyik. Bəzi uşaqlarda bronxiolit, asma kimi altında yatan ağciyər xəstəlikləri ola bilir. Bu uşaqlar bizim daha çox önəmsədiyimiz qruplardır ki, biz onlarla daha həssas davranırıq. İndi daha çox sağlam uşaqlarımız olduğu üçün biz ümumiyyətlə bunların bəlkə də bir klinikası, bəlkə də indi virus və bəlkə də sonda daha çox danışarıq qorunma yolları. İlk öncə hansı əlamətləri görəcəklər? Biraz daha genişlətsək, viruslarla bakteriyanın ayrımı, çünki biz bilirik ki, bunların müalicəsi də bizdə fərqli olacaq. Bəli, düzgün qeyd elədiniz ki, əgər sağlam fon varsa, ana-ata sağlamsa, uşaqlar sağlamsa, o virusla kontaktı olanda o yüngül burun axma şəklində özünü göstərir. Yüngül burun axma və hərarət çox vaxt olmur. Və yüngül 1-2-3 gün ərzində ki, ayaq üstü keçirir. Eyni koronavirusda olduğu kimi. Valideynləri yatdı günlərdən yüksək temperaturla. Çünki koronavirus bir virus qrupundadır. Ancaq ailədə nefrotik sindrom varsa, məsələn, böyrək problemi varsa uşaqda. Bax, onda həmən kəskin respirator virus prosesi alovlandıra bilər, hətta böyrək çatmamazlığına gətirib çıxara bilər. Yəni, xəstəxanalıq ola bilər uşaq. Və yaxud da diabetli uşaqdır, onda ağırlaşma verə bilər. Biraz öncə dediyim kimi, məsələn, bəzən deyirlər ki, virus yayıldı, burun axdı, sonra qarını getdi. O, bəzən olur ki, məsələn, rotavirus, adenavirus kimi infeksiyalar, mədə bağırsaq infeksiyası yaradır, bu ayrı. Bir də var ki, kəskin respirator virus, influenza, qrip dediyimiz, birində baş ağrısı verir, o birisində qarın getmə verir. Bu nəyin əlamətidir? O qarın getmə, yəni ailədə, doğuşdan, hətta genetik olaraq ana atada da olduğu üçün bağırsaqlarda bir həssaslıq var. Onlarda bir problem olan kimi qarın getmə, ishal şəklində özünü göstərir və yaxud ürəyin bulanma, qusma şəklində özünü göstərir. Yəni, burada birinci genetik amillər var. Kimdə özünü necə göstərəcək? İkinci, yəni dediyim, yanaşı gedən xəstəliklər. Üçüncü, hər kəsdə görülən simptomlar. İmmun sistem zəifdir, amma fonunda bir xəstəlik yoxdur. Sadəcə ildə 8 və daha çox xəstələnən uşaqlardır. Bax, bunlarda artıq öskürək yarana bilər və öskürək öncə quru öskürək şəklində yaranır, sonra getdikcə yaş öskürək, müxtəlif, belə deyək, öskürəyin artması, təngi nəfəsli, qabırğa arası əzəllərin sıxılması, bu belə deyək, bu cür hallar yaranır, temperatur çox yüksək olur, 5 gündən artıq 38-39 dərəcə hərarət olur. Belə hallarda mütləq həkimə müraciət eləmək lazımdır, hətta hospitalizasiya olunur, müalicə almalıdır. Məsələn, ailədə allergiya var, ana-atada allergiya var, uşaqda çox var öskürək, daha uzun çəkə bilər, daha ağır gedə bilər. Çünki mənə çox var müraciət edirlər ki, uşaq, məsələn, biz başqa bir oğlumda 3 gün çəkdi xəstəlik, digərində isə 20 gündə öskürür. Nə ola bilər? Yəni, allergik fon var. Yoxlayanda görürük ki, bu uşaq tez-tez burun tutulmaları olur il ərzində, mövsümi rinitləri var bunun. Və bu fonda təbii ki, hətta inaq da verə bilər, hətta allergik bronkit uzun da çəkə bilər. Bunu bəzən asmana qarışdırırlar. Bəzən biz ailələrə soruşuruq ki, ailədə sizdə asması olan varmı? Biz bilirik ki, astma dəri quruluğu, atopik dermatit dediyimiz bir vəziyyət, eyni zamanda allergik rinit dediyimiz sizin mövsümsəl rinit burun axıntısı. Yəni, bunlar, bəzən ailələr bunun xəstəlik fonunda görmürlər, Qoşqar doktor. Bəzən elə bilir ki, məsəl üçün, payız ayları gəldi, bahar ayı gəldi, hapşırma var, asqırıram, bu mənim allergiyamdır, bu yüngül bir xəstəlikdir. Əlbəttə, bu yüngül bir xəstəlikdir. Amma bizim ailəmizdə, əgər valideynlərimizdə ya bu kimi hallar varsa, elə ola bilər ki, bu uşaqlar risk qrupundadır ki, daha çox, yəni bu uşaqlarda, valideyndə sadəcə bir burun axıntısı, mövsüm burun axıntısı olursa, bu uşaqlar asma üçün bir risk qrupu ola bilər. Valideyndə
bəlkə də sadəcə bir dəri quruntusu ilə, quruluğu ilə baş verirsə, bu uşaq yenə də bu üç, yəni illa da ananın astma və yaxud atanın astma və yaxud baba, yaxın birinci dərəcəli qohumlar dediyimiz əmlərdə, dayılarda astma olmasına ehtiyac yoxdur. Bunlar da bu bizim uşaqlar üçün risk qrubudur və belə valideynlərin uşaqlarında bu öskürək halları uzuyursa, bu bizim üçün daha önəmlidir və çox vaxtda bu uşaqların həqiqətən dediyiniz kimi anamnezində bu faktorlar olur. Yenə də biz bunu buradan əlaqələndirək ki, yenə ailələrin ağlında bir yerdə qalsın. Qoşqar doktor, biz dedik ki, daha çox biz gördüyümüz, yəni biz təbii ki, payız ayından bahar ayına qədər biz bir çox xəstəlik görürük və bu çox xəstəlikləri uşaqların çoxu ayaqda keçirdirlər. Bu dediyiniz kimi sizin ilk öncə sadəcə burun axıntısı ola bilər, qurum tək-tək, asqırma, tək-tək temperatur çox yüksək olmaya bilər. Bəlkə, doktor, bu qrupu bir ümumiləşdirib, bir kənara qoymaq üçün, yəni hər xəstənin həmən bizə müraciət etməsinə ehtiyac olmaya bilər. Bu qrup üçün hansı məsləhətləri verə bilərdik? Belə hesab edək ki, bunlar bu şəkildə də bitəcək. Yəni, bu şəkildə sağlayacaq. Sağlamayan qrupu sonra anlataq. Bunlara biz diaqnoz qoyuq ki, kəskin respirator xəstəlik. Bunlar, yəni, biraz öncə dediyimiz klinikalarına olan xəstələrin diaqnozu budur. Və belə hallarda biz valideynə deyirik, əgər hərarət yoxdursa, evdə müəyyən təbii üsullardan da istifadə edək, yəni tənəffüsü normallaşdıran vasitələrdən istifadə edərək və yaxud da ki, təbii vasitələrdən immun sistemi artırmaq üçün istifadə edərək ayaqüstü sağala bilərlər. Bol maya içsinlər və yaxud da ki... Bol mayədir, müəyyən immun sistemi artıran zəncəfilli, moruğlu vasitələr istifadə edək. Bizim analarımız daha yaxşı bilir. Moruğun mürəbbəsi çox yüksək immun modulyatordur. Yəni, bunlardan istifadə edə bilərlər. Ancaq görəndə ki, məsələn, hərarət var və hərarət 3 gündən artıq davam edirsə, 3 günə qədər evdə də hərarət salıcı istifadə etmiyorlar. Və o da həkimlə danışaraq, 3 gündən artıq davam edirsə, mütləq artıq müraciət eləməlidir həkimə və həkim onu müayinə etməlidir və sonraki müalicəsi üçün tədbir Qoşqar doktor, görməlidir. Bəlkə bunu biraz da açaq, yəni valideynlərimiz üçün bizim bildiyimiz təbii vasitələrə nələr saya bilərik ki, onlar daha çox istifadə eləyə bilərlər ki, mən Malinanı bilirəm ki, bizdə məsəl üçün eləyirlər, hətta bişirmədən onun bütün vitaminləri qalır. Bu vasitələrimiz var. Uşaq vaxtı biz də çox faydasını görmüşük. Qara qarağatı mən bilirəm. Zəncəfili siz dediniz. Limon var bizdə. Bal, məsəl üçün, bizim kitablarımıza da artıq öz yerini tutub. Ballı, limonlu, ilıq suyun hazırlanması kimi vasitələr ola bilər. Ciddi şəkildə kömək göstərir. Əsaslarını siz qeyd elədiniz, Günay doktor. Demək, əsas burada nəyə fikir vermək lazımdır? Demək, bəli, əgər allergiya yoxdursa, onda istənilən balı da seçib vermək olar. Məsələn, çünki bəzən balın tərkibində allergiya olur, o problemi yaradır. Amma sağlam allergiya fonu yoxdursa istifadə edə bal. Bəli, qarağatdır, moruqdur, bunlardan istifadə etmək ola bilər. Bunu hətta gözləmək lazım deyil, nəsə uşaq xəstələnsə. Yəni ki, görəndə ki, epidemiya vaxtıdır, payız vaxtıdır. Artıq bunu istifadə edəmək lazımdır. Bol meyvə, bax, indi meyvələr doludur, əsas üstünlü meyvə vermək lazımdır. Həm vitamin orada var, həm şəkər orada var. Bax, bunları önəm vermək lazımdır. Uşağın yaşından asıl olaraq idman elətdirmək lazımdır. Kiçik uşaqlarsa masaj elətdirmək lazımdır. Bu tədbirləri də önəm vermək lazımdır. Bu, bizim immun sistemimizi direkt gücləndirir. Zəncəfili çaylar, limondan çox istifadə edir. Və mən sizə deyərdim ki, vitamin C-nin ən çox olduğu İt burnudur. İt burnudan istifadə eləmək lazımdır. Və it burnu... Bəli, it burnu elə bir Allahın yaratdığı bir möcüzədir ki, bunun tərkibində 13 dənə vitamin C-nin izomeri var. Amma bunun tibdə cəmi bir izomeri yaradıblar. Və onun, yəni təsəvvürün ki, adi vitamin C-dən 13 dəfə güclü effektə malikdir. Buna görə rahatlıqla valideynə istifadə edə bilərlər. Doktor, bu çox gözəl qeyd elədiniz. Mən özüm də, biz həmişə uşaqlar üçün daha çox portağal, amma portağala bəzi uşaqlarda dediyiniz kimi bəzən allergiya da olabilir, amma it burnu ən yüksək, hətta portağalın tərkibində yanılmırası 50 mg idi, it burnu da 1000 mg-a qədər, yəni ondan hətta neçə dəfə çox eləyir, yəni 20 dəfə daha çox vitamin C var. Çoxu, bilsiniz necə, it burnu həm az tapılandı, həm də ki, hər adam içə bilmir, biraz dəmlənmə vaxt alır, amma limon əlaltı olduğu üçün, rahat olduğu üçün istifadə edir, amma limonda da var, yəni onu da yanlış istifadə eləmək lazımdır. Bir də meyvələrdən alma çox önəmlidir. Yeganə meyvədir ki, alma allergiya yaratmır. Bax, bu çox önəmlidir.
İstənilən meyve karşı allergiya yarana bilər. Almanı her gün gibi il boyu heç bir allergiya yaratmır. Ve alma sinir sisteminde de yaxşıdır, büyüklü, kiçikli. Həm də mədə bağırsaq için de çok güzeldir ve immun sisteminde möhkəmləndirir. Ve bunlara çok önem vermek lazımdır ki, təbii möhkəmlənir. Ve yanaşı olarak psixoloji hazırlıqlar, valideynlerin onlara psixoloji davranması, ailede bir sevgi varsa, ailə üzvləri arasında, valideynler arasında bir mehribançılıq varsa, o uşaqlar sağlam büyüyür. Daha da bu da immun. Əhval ruhiyyə də. Bu birinci növədir. Mən həmişə Türkiyədə olarkən, oxuyarkən müəllimim həmişə o misal çəkirdi. Məsələn, internet evlərində uşaqlar hər cür qida verirlər. Hətta heç evlərdə verilməyən qidaları verirlər. Amma o uşaqlar boy artımı o qədər yüksək olmur. Onların belə deyək, inkişaf o qədər yüksək olmur. Ancaq onları internet evindən alıb kimsə bir kasıb bir adam saxlayanda uşaq daha sağlam büyür. Yani burada sevgi de çok önemli. Biz həmişə derman, qidaya yönelirik. Ama birinci növbədə evde olan auranın müsbət olması, pozitiv olması çok önemli. Bu bir növbədir. Çok yaxşı vurğuladınız. Aslında valideynlerimizə, mən həmişə deyirəm, elmi olarak çok danışa bilərik, ama daha çok bu məlumatlar valideynlere faydalı olur ki, stresli ailə ortamında böyüyən uşaqların immun sistemi de aşağı düşür. Ve doktor, bunu mən bir sual size deyəndə məndə yarandı. Siz sanki itburnu haqqında çok yaxşı məlumatlarınız var. Dediniz ki, dəmləmə qaydası biraz uzun olur. Dəmləmə haqqında nəsə deyə bilərdiniz mi? Onun dəmləməsində əslində, onun incəliyi ondadır ki, çox insan it burnunu, məsəl üçün, qaynar suda dəmləyir və bir iki gün keçir, ondan sonra içirlər. Əslində, burada onun lazım olan vitamin C-si demək olar ki, 70% məhv olur. Çünki istinin tərkibində vitamin C avtomatik olaraq parçalanır. Ona görə onu soyuq, ilıq suda dəmləmək lazımdır. Və bir sutkadan 3 sutkaya kimi, yəni 3 günə kimi saxlamaq olar. Və bu dövrdə təbii olaraq onun belə deyək, tərkibində vitamin C suyuna keçəcək. Və lazımı gələrsə blenderdən də çəkib istifadə etmək ola bilər. Və bir də ki blenderdən it burnunu çəkib suya mı qatsınlar? Bəli, su ilə qatıb vermək olar. Burada mən də tumlu, sizdən öyrənmiş olaram bu arada. Tumları da çox önəmlidir. Bir də ki, məsələn, bunun hazır soyuq sıxılmışları da satılır. Bu da çox önəmlidir. Yəni, mən özüm də preparat həmişə... Preparat şəklində mi olur bunlar? O, belə deyək, maya şəklində, sirop şəklində it burnu siropu soyuq sıxılmış satılır. Aptiklər də əldə edə bilərlər bunları. Çünki, mən sizə deyim, insanlarda bu barədə çox informasiya olmadığı için, yəni bunun tələbatı az olduğu için de çox da yerdə tapılmır da. Onun için de ama var. Bəlkə də baxsınlar. Bir de Qoşqar doktor, siz ailədəki münasibətlərə toxundunuz. Mən buradan bir şey ağlıma da gəldi ki, biz məsəl üçün bu uşaqlar hansı ailələrdəki siqaret çəkilir, atalarımız, analarımız tərəfindən, bu uşaqlarda xəstələnmə sayının daha da artmasına, orta qulaq iltihabının eyni zamanda görsənməsinə və daha da ağır seyretməsinə və ailədə əgər asma, bronxit, bu allergik fonda bir xəstəliklər varsa, bunların daha da ağır keçməsinə səbəb olur. Mən onu da buradan... Orta qulaq dediniz çox maraqlıdır. Deməli, müəyyən ediblər ki, orta qulağın iltihabı ən çox 2-3 yaşlı uşaqlarda görülür. Bunun ən çox səbəbi bilirsiniz nədir? Çox maraqlıdır. Yəni, bu tip kitablarında bunu yazmaq. Deməli, bunun ən çox səbəbi psixolojidir. Bu dövrdə 2-3 yaşlı uşaqlar həmişə valideynlərə bunu istəyirlər. Valideyn deyir, olmaz. Onu istəyirlər, bu olmaz. Və olmazları o qədər eşidirlər ki, olmazı eşidən uşaqlarda artıq onun beynində qulağı, yəni ki, bir daxili qulağda o sinir hüceyrələri özünü bağlayır. Yəni, eşitmək istəmir. Olmaz sözünü eşitmək istəmədiyi üçün başlayır orada proseslər gedmək və orta qulağın iltihabı. Çox maraqlıdır. Yəni, biz onu həkim kimi baxanda infeksiya düşdü və ya temperatura oldu, atit oldu ki, qələmə verir. Amma bunun səbəbini tibdə, kitabda yazmır ki, bu bakteriya, niyə görə bu bakteriya bu uşaqda yarandı, amma o qonşunun uşağında atit olmadı. Çünki atit elə keçici bir xəstəlik də deyil. Deməli, burada yaranmasında psixoloji amil. Əgər, demirəm, yəni uşağı şımartmaq lazımdır, ərkəyin böyütmək lazımdır, amma izah eləmək lazım. Bəli. Bu olmaz buna görə ki, buna görə. Bu olar buna görə bu. Yəni, burada səbirli olmaq lazımdır və uşaqlarla davranmanın qaydalarını bilmək lazımdır ki, uşaqda müxtəlif xəstəliklər yaranmaz. Baxın, elementar atit bildiyimiz kataral bir xəstəlik səbəbin kökündə psixoloji durumdur. Düzdür, halbuki, çünki bizdə qulaqdan yaxma götürsək, müxtəlif staf aurusunda seçim, bakteriya çıxacaq.
Hamımızda pozitif çıxacaq. Amma bu o demək deyil bizdə infeksiya daşıyıcı. Onlar normalde bizdə saprofit yaşayırlar. Amma bizim immun sistemimiz aşağı düşəndə onlar aktivləşib problem yaradırlar. Bax, buna önəm vermək lazımdır. Doğrudur, doktor. Bir də bugünkü xəstəliklərimizdə biz dedik ki, bol maye qəbul etsinlər. Yəni, bəzən ailələr düşünür ki, hər hansı bizdə bu daha çox sıx görülür. Yəni, biz, mən Türkiyədə işləyəndə də bunu sıx gördüm, Azərbaycanda da gördüm. Damar yolundan həmən bir sistem qoşulsun, bəlkə bu uşaq tez toparlayardı. Amma biz hər dəfə orada da deyirdik, burada da dəfələrlə deyirdik ki, sizin evdə hazırladığınız, sizin dediyiniz kimi, bu mayələr, fərqli-fərqli vitamin tərkibində olan mayələr, əgər uşaqda qusma yoxdursa, bu uşaq ağızdan bunu ala bilirsə, oradakı ilə eyni, yəni biz onu sistem şəklində verməklə də eyni təsiri alırıq. Əgər bunlar zaten yüngül xəstə, ağır xəstə qruplarında zaten onları həkim özü təyin edir, valideynindən hər hansı bir istək olmasa da. Yəni biz onlara buradan deyək ki... Bilirsiniz necədir? Bəli, bizdə bu... Siz evdə də sistem qoşa bilərsiniz uşaqlarınıza. Əlbəttə bu çox mənə çox müraciətdir. Olunur, mən sizə bir neçə örnəyin deyəcəm. Hələ Azərbaycanda Türkiyə ilə müqayisədə daha çoxdur bu. İnanın ki, Türkiyədə də Avropa ilə müqayisədə daha çoxdur. Mən Avstriyada təcrübə keçərkən orada bir türk xəstəm oldu. Mən yoxladım onu. Mənə deyir ki, onda kəskin övrə ilə gəlmişdi allergiya səpkiləri. Mənə o türk içində o demək o biri həkim ona tabletka yazmışdı ki, bu tabletkanı gəl sağalarsan. Mənə deyir ki, biləndə ki Azərbaycanlıya deyir ki, türk dilində ki, bunu abi məni bunu qurtar məni. Bunun əlindən bir sistem yaz ki, biz test keçsin və bizdə Türkiyədə olsaydı bu vəziyyət, biz bunu sistemlə vəziyyətdən çıxaracaqdı. Amma biz bununla ikinci dəfədə gəlirik həkim, ancaq tabletka yazır ki, sağalacaqsın. Əslində bu iki seçim də doğrudur. Ancaq əgər bu xəstəlik həbnə sağalırsa, niyə sistemə ehtiyacı var ki? Bu bir. Çünki sistemin də özünün negativ təsirləri. Sistem dediyimiz infüzyon terapiyanın da özünün negativ təsirləri. Daha çox Çünki bizdə yanlışlıqlar da var. Bu valideynlər tərəfindən olan yanlışlıqlar da demək lazımdır. Həkimlər tərəfindən də yanlışlıqlar var ki, məsələn, gələn kimi istər bronkit olsun mövzumuza aid, istər trake bronkit olsun, bronkialit olsun, pneumonia olsun, birinci sistem köçürülür. Bu yanlışdır. Yəni xəstə əgər yiyə bilirsə, içə bilirsə, siz dediyiniz kimi, doktor, o zaman ilkin yardım göstərərək onu vəziyyətdən çıxarmaq lazım, təngi nəfəsliyin qarşısını lazım, lazım gəlsə indi o mərdə geniş danışacaq, inqalyasiyalar eləmək lazımdır, ilkin dərman içmə şəklində preparatlar vermək lazımdır. O halda artıq reanimasiya şəraiti, yəni vəziyyət, intensiv terapiya ehtiyacı olan insanı, hansı ki, heç nə içə bilmir, qəbul eləyə bilmir, boğazında absesi var, qusması var. Ekskoz şəraitində də onda əlbəttə infüzyon terapiya lazımdır ki, o susuzlaşmanın biz qarşısını alaq. Yoxsa, təbii ki, ilkin yardım, məsələn, özgürür, sistem köçürür ki, tez sağalsın. Bu, bizim valideynlərdə, xüsusən analarda bir yanlış beyinlərində informasiya var. Getdikcə, bu artıq aradan götürülür bizim marifləndirici çıxışlarımızla. Yəni, onlar öz həkimlərinə güvənsinlər ki, lazım gələndə onlara sistemdə qoşulacaq. Çünki onlar deyirlər ki, bəli, uşaq, qonşunun uşağı xəstələndə biz deyək ki, xəstələnməsin bir dənə sistem yaza, immun sistemi güclənsə. Yəni, immun sistemi çox təsir, çox görür. Yəni, dediyim kimi, bayaq dediyim təbii vasitələr gücləndirir. O sistem gücləndirmir. Yəni, onu bilsinlər. Bəli, bəli, doktor, çox yaxşı məqamlara toxundunuz. Bu bir məsələyə toxunaq. Biz danışdıq hansı uşaqlar ki, 3 gün içərisində ağırlaşmadan burun axıntısı var, tək-tək öskürükləri var və bunlar bu şəkildə də gedəcək, hətta bunlara evdə də xidmət ailələr öz diqqət qayğıları ilə izolə etməklə, həmin vaxtlarda bəlkə də məktəbə gedirsə, məktəbə qoymamaqla, baxçıya qoymamaqla belə vəziyyətə biz həm də izolə edirik digər uşaqları ki, xəstəliklərin azalma sayısı azalır və bunu hər kəs öz evində etsə və bizim uşaqlarımız, sağlam uşaqlarımız da məktəblərdən belə hədə daha az xəstəlik keçirməklə qurtula bilər. Bəzən elə olur ki, qoşqar doktor, biz də öz praktikamızda görürük ki, bəzən ya temperatur eyni zamanda çox yüksək başlaya bilir, ya çox yüksək başlamayıb, get-gedə günü-gündən düşmək yerinə 3 gündən daha çox davam edir temperaturun şiddəti, öskürəyin də şiddəti və sıxlığı artır getdikcə. Belə olduğu durumlarda ailələr nə zaman həmən alarm olmalıdır ki, bir uşaq həkiminə müraciət etsinlər? Yəni, biz ailələrimizin beyninə bu verilişdə bir o məlumatları verə bilək ki, öskürəyi olan, temperaturu olan uşaqlar nə zaman olmazsa olmazdır ki, siz mütləq həkimə müraciət eləməlisiniz. Bunun üçün önəmli səbəblər var. Birinci,
məsələn, 2 yaş altı bronkiolit dediyimiz bir diagnoz var. Bu təcili bir diagnozlardandır. Belə uşaqda obstruktiv bronkit, obstruktiv bronxlarda obstruksiya baş verdiyi üçün yığılma belə deyir, insanın başa düşsün, sıxılma baş verir. Yəni siz uşaqlarda daha çox boğulma gedir, boğulma yaranır. Bəli, bəli. Görəndə ki, valideyn uşaq nəfəs ala bilmir, bir soyundursun, bir baxsın, qabırğaları, yəni tez-tez yığılır, açılır. Məsələn, normalda yaşdan asılı dəyişir də, məsələn, 40-50 dəfə, məsələn, 3 yaşında uşaq təngi nəfəs aldadır və burada boyun hissədə tez-tez çəkilmələr görülür. Və öskürə boğulma şəklində də udquna bilmir. Belə hallarda mütləq həkimə müraciət eləmək lazımdır. Bir dedik ki, əgər öskürəsə, ağciyərlərdən bunu bir soysunlar. Və yaxud öskürək başqa cür görünə bilər. Məsələn, inaq dediyimiz boğucu öskürəklər. Məsələn, hürücü öskürək. Deyir ki, yəni uşaq öskürəndə bir hürür. İt hürək kimi səs gəlir bizdə. Hürücü öskürək varsa... Bu uşaq ağciyərlərinə dediyimiz kimi aiddir. Çünki bu virus mənşəli kruplar dediyimiz laringitin əlamətidir. Yəni proses ancaq larynxdə gedir və səs tellərini zədələdiyi üçün, ödəmləşdiyi üçün hürücü öskürək yaranır və bu da təcillərdən də, təcili yardım çağıraraq mütləq xəstəxanaya gətirilməlidir. İlkin yardım göstərilməlidir. Digər səbəb, yüksək hərarətin olması. Temperatura 39-40 və bu 3 gündən artıq davam edir. Hərarət sarıcılara rezistentlik, dözümlük var. O zaman mütləq yəni çağırmaq lazımdır, mütləq. Yəni, dediyim, öskürək, təngi nəfəsli, yüksək hərarət, bunlar təcili yardımlardandır. Və digər hallar, yəni nə ola bilər? Huşun alaqaranlıq olması bu halda. Genel durumu yaxşıdır. Uşağın ümumi vəziyyəti dəstənə bilmir, baxışa aydın deyil. Halsızlıq, yuxuya meyilli, komatoz vəziyyətə doğru. Və yaxud da heç iştahı yoxdur, yemək yemək istəmir. Bu hallarda bəzən atipik pneumoniyalar ola bilər. O haqda deyəcək, onda abdominal simptomlar gedir. Yəni qusma, mədə, bağırsa, ağrısı. Güclü qarın ağrıları olur. Mütləq yenə də həkimə aparmaq lazımdır bu halda. Doktor, biz də biraz praktikamız sayəsində də bilirik ki, bəzi hallarda bu kimi durumlar olanda ailələr biz görürük ki, evdə fərqli dərman preparatları həkim nəzarəti olmadan istifadə edə bilər. Bu hallar üçün nə demək istəyərdiniz? Bunlar təhlükəlidirmi? Bəli, bilirsiniz, indi Qida Agentliyi və Səhiyyə Nazirliyi bunlar həm badlar, həm də demək, preparatlar, xüsusən də dərman preparatlarının Səhiyyə Nazirliyinin göstərişi ilə artıq içli vərəqlərində değişikliklər gedir. Məsələn, normalda həmişə 1 yaş yazılırsa, indi 5 yaş. Bunun artıq göstərişlərinin biri də odur ki, valideynlər öz başına gedib kiçik yaşlı uşaqlara dərman almasınlar. Bəzən olur, zəng gəlir ki, məsələn, doktor, biz ona antibiotik verdim, suda keçmədi, indi getirmişim sizin müayənənizə. Deyirəm ki, bəs antibiotiki kimsə həkim yazmış? Dedi, yox. Bir il bundan qabaq biz bir həkim müayənəsində olmuşuq, o vaxtı buna oxşar əlamətlər olan xəstəlik idi və bu antibiotiki yazmışdı və bu da reseptləri biz təkrarladı, effekt vermədik. Mən də deyirəm ki, bu tamamilə yanlışdır. Ümumiyyətlə, bizdə də inşallah bu olar ki, artıq antibiotiklər apteklərdən reseptsiz verilməsin. Necə Türkiyədə bu artıq tətbiq olunur, bizdə də olacaq inşallah və bunun üstünlükləri oldu ki, antibiotik ciddi bir preparatdır. Onu həkim belə göstəriş olduğu zamanı yazılmalıdır. Yəni, bir öksürək dərmanı deyil. Əlbəttə yox. Bir temperatur salmaq üçün bir vasitə deyil antibiotik. Bəli, onun üçün ciddi diagnozlar lazımdır. Ciddi bir infeksiyon var, biz bunu təyin edirik və bunu müalicə etmək üçün istifadə edirik. Xüsusən də bakterial proses varsa, ağırlaşma varsa, pneumoniya varsa, bu kimi hallarda həkim nəzarəti altında evdə və yaxud da təbii ki, pneumoniyatsa, xəstəxana şəraitində aparılmalıdır burada. Ona görə, burnu axdı, öskürdü, temperatura var, antibiotik olmaz. Bu əsas dərmanlardan. Sonra həkim nəzarəti olmadan inqalyasiyaların aparılması. Bu da yanlışdır. Mütləq inqalyasiya aparılmasında həkimlə məsləhətləşmək lazımdır. Çünki onun tərkibində olan dərmanları, onun sayısı və saat neçədə olması bunları həkim təyin etməlidir. Çünki elə bir hal var ki,
Orada ciddi bir hormonal terapiya getməlidir, inqalyasiya şəkildə. Elə bir vəziyyət var ki, sadəcə dəniz suyu belə yetərlidir orada. Onu artıq həkim qərar verməlidir. Buna çox yəni insanlar, valideynlər diqqət etsinlər. Bir də məsələn, biz qonşuda əgər bir uşağa bu dərmanı təyin etdik, o ondan fayda gördüsə, bəzən bizim analarımız təbii ki, bunu xoş niyyətlə eləyirlər ki, mənim uşağım bu dərmandan, məsəl üçün, qoşqar doktorun yanına getdim, çox fayda gördüm, bu dərmanı vermişdi, sən də bunu istifadə edir. Amma qoşqar doktor hər xəstəyə özəl, yəni onun durumuna, xəstəliyinə özəl bir dərman təyin edir. Bəlkə də bizim o uşaq üçün təyin etdiyimiz dərman başqası üçün əks göstərişdir. Yəni o ona verilə bilməz. Ona görə və yaxud da ki, bir uşağa qoşqar doktor bugün, məsəl üçün, sentyabr ayında bir xəstəlikdən müalicə eləmişdi. Təzdən qış aylarında, təzdən bir də xəstələndi uşaq. Ailə həmin müalicəni təkrar eləyə bilir. Yəni uşaqlarımız da hər zaman bu səfər necə ki, koronavirusu gördük, başqa bir sürü viruslar var. Koronavirusu hər dəfə ona deyirik ki, ailələr məsəl üçün bir dəfə koronavirus ola bilir, bir dəfə fərqli virus. Necə koronavirusun müalicəsi digər viruslar kimi deyil idi. Bizim bəzi, təbii ki, verdiyimiz öksürəyin fərqli nədənləri də fərqlidir, səbəbləri də fərqlidir. Bütün tiplərdə biz hər zaman eyni preparatları istifadə etmirik. Ona görə də biz nə zaman əgər sizin uşağınıza təyin etmişiksə, bunu lütfən digər zamanlarda təyin etməyin. Qoşqar doktor, studiyamıza bir sualımız var. Buyurun. Valideynlərimizdən biri, deyəsən nənəmizdir bizə bu sualı verən. Nəvəsinin daha çox məktəb aylarında, yəni məktəb başlayan kimi burun axıntısının olduğunu və sürəkli də o aylarda davam etdiyindən şikayətlənir. Bunun səbəbi nə ola bilər deyə soruşur bizdən. Aha. Demək ki, bunun səbəbi nə ola bilər? Birinci, istənilən bir uşaqda payız aylarında burun axıntısı ola bilər. Bu normal bir şeydir. Xüsusən də burada rol oynayır mövsüm. Havanın çirkliyi rol oynayır. Allergik fon rol oynayır və immun sistemi rol oynayır. Yəni bunlardan biri pozulanda, disharmoniya olanda yaranacaq. Əgər tez-tez xəstələnən uşaqdırsa, burun axmasında tez-tez rast gəlinirsə, burada allergiyanı da axtarmaq lazımdır. Çünki allergik uşaqlar yaz payız aylarında burun axma şəklində başlayır. Buna çox önəm vermək lazımdır. Məxsusi olaraq, yəni həm mövsümsəl allergik burun axmaları var, həm də il boyu olan görünənlər var. Hər ikisi allergiyə sayılır, amma biri fərqlənir. Sonra, burada anamnez çox önəmlidir. Bəli, anamnez. Təbii ki, belə arada anamnez toplamaq lazımdır, araşdırmaq lazımdır ki, bunun ancaq burun şəklində olur, yoxsa başlayır, keçir başqa problemlərə, yoxsa sadəcə burun bununla bitir. Yəni, bunu araşdırmaq lazımdır və təbii yardım göstərmək lazımdır. Bir də biz daha çox burun əti deyirik, yanılmıram. Adenoidlər. Adenoidlər olan uşaqlarda. Yəni, bu həm bizim ailədən yaxşı bir məlumat toplamamızı, eyni zamanda müayinəmizə əsaslandığına görə nənəmizə deyək ki, bunun bir neçə səbəbləri ola bilər. Bunun bir baxmaq həkim tərəfindən. Adenoid, düzgün qeyd eləsə, adenoidlərində ən çox görüldüyü uşaqlar allergik uşaqlardır. Bəli. Ona görə bu uşaqlarımıza diqqət edək. Bir həkim tərəfindən, güvəndiyiniz bir pediatr tərəfindən ilk öncə müayinə olunması daha yaxşı olur. O zaten gərək görərsə, eyni zamanda qulaq-burun-boğaz xəstəliklərinə də yönləndirir. Doktor, biz sizinlə ən son danışdıq uşaqlarımızın öksürəyində verdiyimiz antibiotiklər haqqında. Bir də doktor, biz gördük ki, bu koronavirus dönəmindən də misal çəkərək mən bunu deyirəm, bəzən hafif bir öksürək olan uşağa da həmən bir diagnostik vasitə olaraq ailə də bir təlaşlanır. Bəzən biz bəzi məsləhətləri verir, məsələtə ailələrin beynində bəzi problemlər qalır. Çünki siz bayaqlar biz danışanda da dedik ki, koronavirus, məsəl üçün, böyüklərdə klinikası ilə uşaqlardakı klinikası tamamən fərqlənir. Bəlkə də böyük həmən bir koronavirus olanda, bəlkə bir hafif öskürəyi, kürək ağrısı olsa bir rengin çəkilir. Amma bizim uşaqlarda yanaşmamız necədir? Daha çox öksürəyi olan uşaqlarda yanaşmamız necədir? Biz hər zaman, hər öksürən uşağımızdan rengin istəyirikmi? Bəli, məsələ burasındadır ki, bu pandemiya dövründə insanlarda birinci növbədə ən çox zədələnən hissə psixologiya oldu. Onlar panikaya düşdülər və hər şeydən çıxış yolu axtarmağa çalışırdılar. Misal üçün, bir də praktik olaraq müraciət, bu yaxınlarda bir nəfər müraciət eləmişdi ki, üç ailə, ana, ata və bir uşaq, uşaqda tam başqa bir hormonal problemi var və mədə bulanmasına gəlib. Və söz əsnasında dedik, 20 gün əvvəl belə bir hal yaranmışdı və
Ve mən getdim, həm özümü, həm yoldaşımı, həm də uşağı KT elətdirdim. Kompüter tomografiya elətdirdim. Uşağı da elətdirdim. Bəli, dedim uşağı niyə elətdirdiniz? Dedi ki, hər ehtimala qarşı biz indi hər yerdən, sosial şəbəkədən, televiziyadan KT buzlu şişə görüntüsü, belə şeylə eşidirik. Qonşudan da eşitdik ki, koronavirus olub, biz də KT elətdirdik. Dedim ki, tamamilə yanlışdır eləmişsiniz. Həm özünüzə, həm uşağa. Birinci növbədə, əgər şikayət varsa, həkiminizə müraciət eləməlisiniz. Terapevt, ya pediatra, ya ailə həkimi müraciət eləməlisiniz. Yox, əgər şikayət yoxdursa, o zaman heç ümumiyyətlə bunlara ehtiyac yoxdur. Əgər tənəffüs yolunda, mən bütün valideynlərə bunu deyirəm, insanlara deyirəm ki, tənəffüs yolunda, bu böyüyə də aiddir, uşağa da aiddir, tənəffüs yolunda problem varsa, öskürək varsa, mütləq həkimdən müraciət edəsiniz. Və öskürək getdikcə yaş öskürəyi keçirsə və tənginəfəslik yaranırsa və şübhə varsa ki, artıq ağırlaşmaya doğru gedir, onda həkimin göstərişi ilə rengen çəkilməlidir. Ağciyərlərin rengeni çəkilməlidir. Bu uşağa da aiddir, böyüyə də aiddir. Fikir verin, bir il bundan öncə pneumoniyalı uşağa deyəndə ki, valideynə bunu rengen çəkə deyirdi ki, doktor, bu uşaqlanması var, bəlkə hələ prostat diaqnozu qoyasınız. Yəni, belə bir valideyn bugün heç həkimə demədən kompüter tomografiya elətdirir. Halbuki 100 dəfə artıq şüalanması var onun. Ona görə tövsiyəm odur ki... 100 dəfə renginə sağlıq. Bəli, bəli. Ona görə mütləq... Gərəksiz bir halda. Bunu da nədir? Yanlış, bəzən dezinformasiyalar olur, yanlış informasiya olur. O insanları çaşdırır. Ona görə mütləq həkiminizlə, ailə dostunuzla, yəni həkim, ailə həkiminizlə məsləhətləşin ki, yəni... Kimə müraciət edək və o müraciət edən insan özü təyin edəcək. Rengendə, uşaqda, əgər, məsələn, gəldi həkim, yoxladı, yaş xırıltıları var, krepitasiya dediyimiz auskultasiyada krepitasiyalar varsa, o pneumoniyalarda görüləcək. Xüsusən də tipik pneumoniyalarda. Bax, koronavirus da uşaqlarda, daha çox böyüklərdə aşağı payların pneumoniyası törədirdi. Bəzən atipik pneumoniya şəklində də gedirdi, yanaşı xəstəlikdən sonra. Rengen lazımdır, rengendə özü görünəcək. Ancaq o buzlu şişədir, digər görüntülər, onlar istənilən pneumoniyalarda görülür. Xüsusən də atipik pneumoniyaların hamısında görülür. Ona görə mütləq həkimlə razılaşmaq lazımdır və həkim göstərişi ilə lazımı gəldi laborator müayinələr, qan müayinələri və yaxud da digər testlər götürülə bilər və instrumental müayinələrdən də göstəriş rengendə. Nə ultrason, nə də kompüter tomografiya, bəzən maqnet rezonans bunlara ehtiyac yoxdur. O dediyimiz kompüter tomografiya, reanimasiya şəraitində ağır multiorqan çatışmamazlığı olan, bir neçə xəstə yanaşı gedən xəstəliyi olan insanda ehtiyac varsa aparılan bir müayinə metodudur. Çox gözəl bir məqama toxundunuz Qoşqar doktor. Mən də buradan valideynlərimizdən hətta xahiş edirəm ki, siz doktor, Qoşqar doktorun dediyi kimi koronavirus pandemiyasında bizim daha çox psixologiyamız təsirləndi və narahat olmayın, panikaya düşməyin ki, ailədə kimdəsə koronavirus varsa, mənim uşağımın da ağciyərlərini həmən KT kimi bir ağır bir rengin uşaqlanmasına məruz qaldığımız bir metodla müalicə eləyək, ya da ki, baxaq nəsə varsa tez eləyək. Uşaqlarımız belə olmur. Biz pediatrlar və bizim uşaqlarımız, biz çox sevinirik ki, biz çox şanslı qrupdayıq koronavirus açısından. Əlbət. Yəni, bizim yenə də təbii ki, buradan bəzi məlumatları biz verək, çox məcbur qalmadığımız, uzun sürən temperatur, uzun sürən öksürək olmadığı hallarda, hətta biz çox xəstədə, yəni rengen müayinəsini belə eləmirik. Dediyiniz kimi, əgər gərəkirsə, ilk öncə rengen müayinəsi edirik. Rengen müayinəsinin şualaması ondan dəfələrlə azdır və bu sadə müayinə metodu ilə biz uşaqlarımızın ağırlıq dərəcəsini müəyyənləşdirə bilirik və ümumiyyətlə bizdə qızıl qayda, bəlkə də biz uşaqlarla işlədiyimizə görə biz biraz daha həssasıq. Yəni, biz mümkün olmadığı sürəcə uşaqlardan çox fazla analizlər, sistemlər bunları eləməməyə çalışırıq. Çünki uşaqlar körpədər, onlar zaten bizə müraciətlərində çox qorxurlar. Şəxsən, mən özüm, yəqin sizdə işləyəndə ağ önlük belə geyimirəm, ağ xalat belə geyimirəm ki, yəni bizə gələndə qorxmasınlar, aboylarımız rəngli olur ki, özlərini rahat hiss eləsinlər. Yəni, o xəstəxana kimi yox, bir baxça kimi hiss eləsinlər, bir rahat hiss eləsin. Bizini
daha çox bəlkə də bizim onlarla münasibətimiz otaqda çox fərqli olur, daha güləriz oluruq. Bəlkə də böyük həkimlər bunu çox öyrənməzlər, amma bizim hər bir xəstəyə individual yanaşmağa çalışırıq ki, onlar bizə gələndə bizdən qorxmasınlar. Bizim həqiqətən onlara kömək eləmək məqsədi üçün var olduğumuzu bilsinlər ki, biz onları qorumaq üçün varıq. Onlara gərəkmədiyi sürəcə qan analizləri kimi onlar iynədən çox qorxurlar. Mən belə bu yaşımda iynə vurulanda bilirəm ki, çox ağrıtmayacaq, amma uşaq üçün bu çox bir terror hadisəsinə bənzəyir. Çox bəzən işte hər qan alma prosesi asan doğum uşaqların damarları çox incə olur. Bəzən aşağıda bir neçə adam onları tutmaq məcburiyyətində qalır. Yəni biz məcbur olmadığımız sürəcə uşaqlara bu kobudluq etməməyə çalışırıq. Mən çox sevinirəm ki, Qoşqar doktor da bizim elə həkimlərimizdəndir. Empatik yanaşmaq lazımdır. Bəli, empatik yanaşmaq, uşaq gözü ilə yanaşmaq lazımdır. Biz bəzən bir analizi istəyəndə bir deyil, bir neçə dəfə düşünürük. Bəlkə bunları sıxışdırıb bir arada başqa vaxt istəyə bilərik, bilməm nə kimi fərqli metodlar. Siz də öz pediatrınızı seçəndə daha çox bu az sizdən nəsə istəyən, təbii ki, gərəyində biz də daha çox istəyirik, amma bunlara həssas yanaşan bir həkimimiz uşaqlarımız üçün daha faydalı olar. Düzgün qeyd elədiniz ki, həkim birinci növbədə bu ixtisasından asılı olmayaraq, bütün həkimlərə aiddir. Həkim birinci növbədə ailə ilə təmasda olarkən, onlarda ümumiyyətlə insan sevgisi olan adam bu ixtisası seçməlidir. Yəni, burada insanla işləyirik biz və insanla davrananda ona həm empatik, yanaşmaq lazımdır, həm onu başa düşmək lazımdır. Burada hər mənada belədir. Yəni, həm fiziki, həm maddi, hər tərəfdə düşünməliyik ki, bu insan xəstələnib, bu insanı xəstələnəndə, xüsusən də xroniki problemi olanlar, məsələn, astma problemi olanlarda, allergi bronkitlərdə, tez-tez xəstələnən uşaqlarda, insanlar nəinki uşaqda, böyüklərdə də biraz psixoloji olaraq həmişə bir inamsızlıq, yorğunluq, hətta nevroz da yarana bilər. Onları da anlamalıyıq və ona uyğun da bir dəstək, dayaq olmalıyıq ki, onlar da rahat hiss eləsin. Çıxanda həkim yanına ən azı 50% özlərini sağalmış hesab eləsinlər. Bu çox önəmlidir. Bizim işimiz təkcə uşaqla deyil. Biz həm də valideynlə də çalışırıq. Çünki biz valideyni düzgün yönləndirə bilsək, o zaman valideyn bizim dediklərimizi həyata keçirəcək və uşağı sağalacaq. Doğrudur. Və əgər biz uşağa düzgün dərman yazırıq, amma valideyn oradan uşaqla arasında bir münasibət pozulması var, valideyndə bir gərginlik var. O gərginliyi yansıyacaq uşağa və uşağın problemi uzanacaq. Bu, belə şeylər var. Qoşqar doktor, çox təşəkkür edirəm. Biz ayrılan müddətin sonuna gəldik. Əslində, bu incə məqamlara toxunmağınız da çox xoş oldu. Sonda demək istədiyiniz bir şey varmı valideynlərimiz üçün? Onu demək istəyirəm ki, hər bir insana aiddir valideynlərə. Onu demək istəyirəm, hər bir insan sağlam olduğu zamanı öz sağlamlığının qədrini bilsin. Bəli. Bax, əsas budur. Çox sağ olun, Qoşqar doktor. Dəyərli məlumatlarınız üçün. Əziz izləyicilərimiz, bizi izləməyi hər gün Uşaq Poliklinikasında saat 3-də Medical Medianın canlı efirində unutmayın. Özünüzə yaxşı baxın, uşaqlarınıza da.